həqiqətən özümüzdən uzaq düşmüşük. Ona görə bizi danlayırlar, din danlayır, ayələr danlayır, dinləyirsəniz. Harada ilişim qalmasın. Yalnız dünya ilə məhdudlaşırsın. Həqiqi böyük nimətləri qoymusan kənarda. Böyük nimətdir, böyük nimətdir, böyük nimətdir. Şeyx Ənsarinin vaxtında idi, Nasirəddin Şah var idi da o vaxt. Onun vaxtına düşür Şeyx Ənsari. Deyib bir dəfə gəldi görüşməyə, Şeyx Ənsarinə evinə gəldi. Da Şeyx Ənsari müştəyiddi, Beytulban ona həvalə olunub, da bəlli insan idi, kim idi. Nasirəddin Şah gələndədi, Nasirəddin Şah girdi içəri, baxdı gördü bir daxmada yaşayır. Baxdı gördü palaz köhnəli, belə vəziyyət yaxşı deyil. Orada qayıtdı Şeyx Ənsari, dedi ki, sənin böyük himmətin və əzimkarlığın var ha. Dedi, niyə? Siz bu qədər beytulmal, bu qədər imkanat, bu qədər bir nəfər imkanı ya tacirə düşürmək kömək elə, sənə hər şey verər. Sən bunların hamısını tərk eləmirsən ki, bu daxmada yaşayırsan. Dedi, sən buna görə mənə deyirsən ki, çox himmətlisən və əzimkarsan, dedi, hə. Dedi, sən məndən də himmətlisən, əzimkarsan, dedi, niyə? Dedi, mən bunları tərk eləmişəm, buna görə deyirsən, sən ahirəti tərk eləmirsən, dünyaya deyişmirsən. Sən himmətin məndən çoxdur. Sən ahirətmi satmısan bunu götürmüsən? O boyda əzəmətli neymətləri qurban vermisən balaca dünyaya. Okyanı qurban vermisən qətrəyə. Sən məndən də himmətlisən bu mənada. Nasirəddin deyib başa düşdü buna nə demək istədi Ənsari. Söz tutdu ona ama. Söz tutdu.